hazırda bardayam, hüquqlarım da pozulub. Bilmirəm indi kimə gedim şikayət edeyim. Əhədov Ramiz Rəhimoğlu küçədə qalıb. Kanalımıza müraciət edərək bildirib ki, 2017-ci ilin sentyabrında Qismət MTK tərəfindən Yasamal rayonu Şərifzadə 174 ünvanındakı binanın yerinə hündür mərtəbəli bina tikiblər və müqaviləyə əsasən vətəndaşa verilən yeni binadakı mənzil təmir olunana qədər kirayədə qalma xərcləri şirkət tərəfindən qarşılanmalıdır. Bina tikilib, mənzillər bölünüb, ancaq müqavilə əsasında 116 kvadrat yarım mənə 3 otaqlı ev verilib və bu mənzildəki burada yerləşir 49 nömrəli mənzil. Üstündən 2 il keçib oktyabr ayından müqaviləni pozurlar əsasız yerə. Kompensasiyanı dondurublar, saxlatdırıblar. Mənzildə bax qapı qoyulub. Qapının vəziyyəti ruskalar sınıq, şişib qapı və onlar 136 kvadrat mənzil olub. Deməli, 20 kvadrat əlavə olunub. Və həmin o 20 kvadrat əlavə olan hissəni bu hissədən ta ki balkona qədər bağlayıblar. Yəni 20 kvadratı bağlayıblar. 136 kvadrat olub 116 kvadrat. Hətta balkon hissəni də müəyyən hissəsini də bağlayıblar. Və mənim də təklifim odur ki, razılaşmışam. Eyb yox. Əgər kəsiblərsə, bağlayıblarsa, bəs niyə görə təmir işi görmürlər? Mən onlara dəfələrlə müraciət eləmişəm şirkətə ki, mənzilimi təmir eləsinlər. Onlar mənim hüquqlarımı pozurlar. Pul verə bilməyə və küçədə qalmışam. 2 ildən artıqdır vaxt keçib. Hələ də ki, bax, qanunsuzluq baş alıb gedir. Həmin o MTK rəhbərliyi. Orada Telman da var, müəyyən adamlar da var. Yəni, heç saat iş görmürlər. Bizə pul təklif edirlər, o pul təklifdəki olduqca aşağıdır, bizə də qanun eləmir o. Daha bir maraqlı nüansı da qeyd edən zərər çəkmiş bildirib ki, əvvəl yaşadıqları bina qanunsuz olaraq vaxtından əvvəl çəkilib. Son nöqtələr oldu ki, istismar vaxtı bitir. Amma ki, istismar vaxtı əgər bitirsə, niyə görbəs bularınki bitmir? O 67-ci ildə tikilmiş o bina. Bu bina isə 63-cü ildə tikilib. Vaxtından qabaq o binaya söktülər, qanunsuz şəkildə.